Toxunma mən adlı daşa yürəyim. Toxunma. Ağırdı düşər başına. Məni yaman dərdə saldı fələyim. Bağladı ömrümü qəhər daşına. Dərdimi dağlara söyləsəm əgər, dağ da dözə bilməz, dərddən əriyər. Ümidim yığılmış, yox gələcəyim. Puç olmuş arzular belimə əyər. Ömür kervanını sürə bilmirəm. Yüküm ağır oldu. Gücüm qalmadı. Köksümə yükləndi balamın dərdi. Fələk məni yarı yolda saxladı. Ürəyimdə odlu atəş qalandı. Bu atəşdən bütün ömrüm talandı. Alıb apardığım cavan canlarım, məsum baxışları qana bulandı. Aman oğlum, anam qurban boyuna. Ürəyimə nakam ömrün dərd salın. Zalım fələy saldı mən oyuna, xınalı əllərim qoynumda